Əziz dostlar, gəlin odlar yurduna, Azərbaycan mədəniyyət aləminə səyahət edək. Şirin söhbət bugün sizə, deyir salam baxın bizə, nur töksün. Şirin söhbətdə mən Nərmin və mənim həm söhbətim Təranə Azərbaycan mədəniyyətindən bir gün sizinlə danışacağıq. Azərbaycan mədəniyyəti və incəsənəti çox qədim tarixi qaynaqları var. Bugün mədəniyyətin ən gənc nümayəndələrindən biri Böyük Arif Əziz məktəbinin yetirməsi Nərmin öz şir şəkli ilə buradadır. Bu eskizdir. İndi başladım, get-gedə onun üzərində işləyəcəyim. Bu şiri niyə çəkmisən? Bu bir sir kimi qalsın, qoy Arif müəllimin videolarına baxaq, sonra bunun barəsində ətraflı danışacağıq. Olarmı? Niyə məhz Arif? Niyə məhz Arif? Arif müəllim mənim ilk müəllimim idi və mən bu insanı, bu müəllimi çox sevirəm və onunla bu müsahibəni elədim. Yəni, Arif Əziz böyük sənətkardır, böyük müəllimdir, həm də Azərbaycanlı olduğuna görə mən onunla fəxr eləyirəm ki, qrafika dizaynerində yeniliyə, dünya incəsənətində yeniliyə imza atmış bir adamdır. Həm də Azərbaycan Mədəniyyət Universitetinin, Rəssamlıq Universitetində müəllimdir və daha böyük-böyük titulları var. Buyursun, Arif müəllim. Demək olar ki, nəinki Azərbaycanda və bütün dünyada. Bəyəndə siz gəldiniz Amerikadan, Kanadada bir tələbəm vardır, Türkiyədə çox tələbələrim var, İranda çox tələbələrim var, Moskvada çox tələbələrim var. Yəni, hamısı bir ağacın rışası kimi səpələnir bütün dünyaya. Bu, əlbəttə, məni sevindirir. Çünki onlar davamçıdırlar. Mənim, yəni, heç olmasa bir neçə faizdə olsa onlara öyrədmişəm. Onlar Həmin o sözlərimlə, yəni mən dediyim sözlərlə, örnəklərlə gəlib gözəl rəssam olurlar. Bunun artıq nə ola bilər insana? Tərana, mən fəxr edirəm ki, mən Arif müəllimin şagirdiyəm və onun əməlatxasında olanda elə bil ki, mən tamamilə başqa aləmdə olmuşam. Bəli, çünki doğrudan da, bax, sənin əsərlərini görəndə, burada bütün hamısı sənin əsərlərindir, görünür ki, sənin müəllimin güclü olub. Sənin ancaq Arif müəllim olub müəllimin? Yox, doğrusu desəm, müəllimim çox idi, amma ilk müəllimim Arif müəllim idi. Həm universitetdə, həm də fərdi müəllim. Bəli, bəli, bəli. Onda görək, Arif müəllim daha bizə nə deyəcək? Bu da bir... Təbiidir ki, bilirsiniz necə, insan saflanışır, cavanlığı bir cür olur, getdikcə deyişir, dünyaya baxış başqa cür olur və bu bəyaz rəngdə, yəni ağ rəngin artıq demək olar ki, gözəl kompozisiyalar yaradıram. Mən haradasa mənə elə gəlir ki, bu ağ rəng mənim üçün ən gözəl rənglərdən biridir. Çünki rənglər hamısı yaxşıdır, hamısı gözəldir. Şəxsən mənim üçün ağ rəng. Onu çox sevirəm və işlərimdə görürsünüz də bütün bu arənlərdən çox istifadə edirəm. Görünür ki, sən müəllimin qəlbən çox təmiz adamdır. Düzdür, mən həyatda bu adamla rastlaşmamışam. Ancaq onun haqqında oxumuşam, məqalələr oxumuşam, səndən çox eşitmişəm. O insan ki, ağ rəngi sevir, deməli, salihliyin rəmzidir də onu sevir. Bəli, tam razıyam və növbəti videomuz da var. Gəl, baxaq, mənim müəllimim nə deyir? O yuxarıdan mənə gələn, mən onun əmri ilə çalışıram. Bir də ürəyimin əmri ilə. Mənə kim desə ki, bunu belə-belə çalışmıram. İki şey, yuxarı, bir də mən. Onda mənə gəlir, onda istilik əmələ gəlir. Sevgi əmələ gəlir. Bir də gəlir, o sənəti sevəsin.
sənəti sevəsən. Bax, bu çox vacib bir sözdür. O da dedi ki, mənim ruhuma nə deyirlərsə, mənim ruhuma kimsə diktə eləyə bilməz, belə dedi. İndi sənin ruhuna kim diktə elədi ki, bu aslanı çəkirsən? Mənim ruhuma kim diktə elədi? Mən oxşadırsan. Yox, qətiyyət. İstəyirsən oxşadım, saçımı belə vız-vız eləyim. Elə. O qədər gözəlsən ki. Mənim adım aslandı, məni dinləyin, Aygülüm. Mən bu sözü deməliyəm. Mən kimdən ilham alıram? Mən kitablardan ilham alıram, mən başqa rəssamlardan ilham alıram və mən bəzi rəssam, yəni mənim dostlarım oldu, dostlarımın arasında gözəl rəssamlar var. Onlara baxıb, onların əsərlərinə baxım, ilham alıram və özüm üçün yox, həm sizlər üçün də şəkil çəkirəm. Bəli. Sualı biz başa düşdük. Biz başa düşdüm. İndi biraz da deyim ki, biz yaşayanda cəmiyyətdə yaşayırıq. Biz bir-birimizə təsir veririk, biz bir-birimizə ilham veririk. Bəli. Gəl görək, Arif müəllim daha nələr deyir. Gəlsin video. Və hər zamanda məndə hələ bir iki xət gedir də. Hər zaman uşaqlığım yadımdadır mənim. Yəni, balaca ilə böyülük birləşib də. Yəni, bu da paralel gedir. Hər zaman mən uşaqlığı yadımı salıram. Çünki uşaqlıq illəri hər bir insanda çox qalır. O xət qalır. Onu heç vaxt pozmaq olmur. Yəni, silmək olmur. Ayda. Sən ey uşaqlığım, desən yerlər apardı. Amin. Mən də uşaqlığım yadımdadır. Sən də uşaqlığın yadımdadır. Mənim də uşaqlığım yadımdadır. Xüsusi olaraq, Arif müəllimin emalat xasına gedəndə o illər, o günlər. O günlər, o günlər. Buyursun, davamına baxsın. Gəlsin. Təranə bənərmi. Gəlsin növbəti video. Müharibədən sonra, məsələn, illər o vaxt üçün yaxşı idi. İndi geri dönəndə kətin idi, geri baxanda. Çünki indi baxırsan, televizor yox idi, telefon yox idi. Ancaq məhəlləyə çıxardık. Məsələn, o xalq oyunları vardı da, onlarla biz oynayırdık. Dava eləyərdik. Mən nə bilirəm, nə eləyərdik. Bu uşaqlar özü müharibə vaxtı birisi necədir? Belənki, indiki uşaqlar görsün, gözəl giyinirlər. Məsələn, mənə bir brend dükkandan alırlar şeyləri. Uşaqları çox bəzəyirlər. Həcəm, mənə gəlir ki, uşaq çox bəzəmək lazımdır. Uşaq özü gözəldir. Onu yenidən bir ikinci bir don giydirmək, onu daha da gözəldirmək, uşaq düzgün inkişaf edəmir onda. Gəlir, özü müstəqil inkişaf edəsin. Müstəqil olmalı. Mən çox sevinirəm ki, mən müstəqil böyümüşüm. Yəni, məni düzdür, bir az sıxmadı o, sıxıblar da məni, yəni bunu olmaz. Ancaq ki, öz ağlımla, deməli, bilmişəm ki, bunu etmək olmaz. Ancaq ki, təbii ki, uşaqlıq illəri hər zaman yadımda qalıb, qalacaqdır. Bax, gözəl bir pedagog söhbəti. Gərək uşağı müstəqil böyüdəsən. Uşağı çox belə, necə deyərlər? Sıxışdıranda. Həm sıxışdıranda, həm də belə bizim loru dildə desən, onu qudurdanda, onu çox ərköyün eləyəndə dəhşət olur. Bax, Arif müəllim dedi ki, o əzabı, əziyyəti çəkdi, öyrəndi. İnsan zəhmətdə qartlaşıb, əzabda böyüyür. Bəli, və bayaqdan sən mənə bir sual verdin və onu mən... Ona mən daha dəqiq cavab vermək istəyirəm. Sual ondan ibarət idi ki, niyə görə sən aslanı çəkirsən? Çünki aslan bütün heyvanların şahıdır və mən heyvanları çox sevirəm və aslan mənim üçün elə bil ki, o şahı, onun bütün, bu nə deyirlər, onun... Güc rəmzidir. Güc rəmzidir, ay sağ ol. Və mən ona baxanda, onun gözlərinə baxanda, onun saçlarına baxanda böyük, gözəl və müstəqil bir şəxsi görürəm. Elə deyə bilərəm ki, şəxsi görürəm. Arif müəllimə dedi ki, aslan kimi böyümək lazımdır. Aslan kimi. Nizami də deyir ki, özgə süfrəsinin pişiyi olunca öz süfrənin aslanı olur. Yaxud da bir də deyir, aslanın erkəyi dişisi olmaz. Tamamilə razıyam. Gəlsin növbəti videomuz. Ancaq ki, rəssam olmaq, bilirsiniz, musiqini heç olmasa eşidirsiniz də, qulağımız
çalışır, gözəl musiqidir. Xoşumuza gələ bilər, xoşumuza. Bu rəssamlığı duymaq, o adam özü böyük insan olmalıdır. İntellektual bir insan olmalıdır ki, o əsərə baxanda oradan hiss eləsin. Musiqini də, rəngi də, kompozisiyanı da, hər bir şeyi. Ancaq rəssam da elə olmaq lazımdır ki, onu ora həmin rəsimdə göstərsin. Məsələn, bəzən hələ rəssamlar var və təbii ki, var indi də gözəl, abstrakt, modern işləyirlər və gözəl işlərdir. Ora mən baxanda məsələn musiqini istəyirəm. Ritmdə musiqini istəyirəm. Yəni, bunu insanlara çatdırmaq çox çətindir. Ancaq bir yana insanlar da gərək öz, nə deyim sizə, belə deyək, səviyyəsi çox yüksək olmalıdır. Məsələn, hətta insanlar gedirlər muzeyə baxırlar. Ha, muzeyə baxırlar, oradan heç nə getirmirlər çoxsa. Baxırlar ki, mən məsələn Louvre-da oldum. Bəli, olmuşsan, lap yaxşı. Nə oldu orada? Ha, getib, gezib, baxdım, bax. Yəni, əsas odur ki, rəssamdan, sənətçidən nəsə götürmək fərq etməz. Örnək kimi ola bilər ki, rəngi olsun, yəni deyirəm, kompozisi olsun. Həcə o istilik ki, verirsən insanlara işə və işdən o istilik keçir insanlara. Təbii aurası yaxşı olmalıdır işlərin. Yəni deyirəm, biz insanlar yaramışıq bir-birinə kömək eləməyə də, bir-birinə yardımcı olmaq, kömək olmaq, bir-birinə sevindirmək, bir-birini sevindirmək. Və təbii ki, mən çalışırım, mən öz işlərimdə insanları sevindirim. Nə gözəl insandır. Bəli, mən qeyd eləmək istəyirdim ki, əgər bunları qeyd eləməsəm, o biri rəssamlar da inciyər. Arif müəllim Azərbaycan rəssamlığının gözəl bir nümayəndəsidir və çox ləyaqətlə də Azərbaycan incəsənətini, rəssamlığını təbliğ edir. Amma Azərbaycan rəssamlığında Səttar Bəhrulzadə kimi, Bəhruz Kəngərli kimi, Toğrul Nərmanbəyov kimi, Mikayıl Abdullayev kimi, Tahir Salahov kimi və başqa gözəl nümayəndələrimiz də var ki, dünya incəsənətində incilərdir və Nərmin də Arif müəllimin məktəbinin yetirməsidir. Yəqin ki, Arif müəllim də o məktəbin yetirməsi də o adamların. Əlbəttə ki, Arif müəllim həm də Rusiyada, Rusiyada təhsili almışdı. Bəli. Və o təhsil ona məncə böyük bir məktəb olub. Bəli. Həm Azərbaycanda olan təhsili, həm də Rusiyanın təhsili. Həm də düşünürəm ki, Arif müəllim çox xarici ölkələrdə rəssamlarla ittifaqda olub, öyrənir, o üzərində işləyir və o, məncə ona cavan oğlan kimi baxıram ki, yeni baxmayaraq ki, o xalq rəssamlığına dair gedir, xalq rəssamı olmağına dair, amma onu mən bir onun içində bir yeni yetməliyi gördüm, bir cavanlıq gördüm. Onun ruhu həmişə cavandır. Həqiqətən, mən bu insanı neçə il tanıyıram, o həmişə cavan olur. Qəlbdən və həm də onun üslubu haricdən belə cavan dizayn, grafika sözsüz ki. Bəli, və yenə də deyirəm, o, mən çox fəhr edirəm ki, mən onun tələbəliyəm və ondan müsahibə alanda mənim üçün bu şərəf idi. Həqiqətən bu şərəf idi. Amma indi bilirsən nə? Çayımız qaldı orada. Biz çay içməmişik. İndi bir məlumat gələcək. Bəli, bir məlumat gələcək. Bu məlumata izləyə-izləyə çay içəcək. Şirniyyatımız da orada qalıb. Çaya varam şirniyyata da. Şirniyyatımız da qalıb. Gəl gedək çayımızı içək və sonra bu mövsuma qaydaq. Ya, orada şəklim var bu mövzu. Mövzuya qaydanda. Oldu, gedək. Gözəl Rəbbim, bizə baxıb lütf elə Güvənirik sənin məhəbbətinə Xeyr dua versən biz millətinə Üzüm döksün onun üstünə Gözəl Rəbbim, bizə baxıb lütf elə Güvənirik sənin məhəbbətinə Xeyir dua versən biz millətinə Üzüm nurun töksün onun üstünə
Gözəl Rəbbim bizə baxıb lütf elə. Gözəl Rəbbim bizi də sal yadına, xalqım hər gün şükür etsin adına, məhəbbətin çatsın onun dadına. Azərbaycan yurdunu sən ifsələ, gözəl Rəbbim bizə baxıb lütf elə. Azərbaycan yurdunu sən ifsələ, gözəl Rəbbim bizə baxıb lütf elə. Azadlıq üçün sənin yanına gəlsin, nicat tapıb hamı səndən sevinsin, sonsuz sevgin axsın qoy eldən elə. Bütün dünya sənin yolunu bilsin, azadlıq üçün sənin yanına gəlsin, nicat tapıb hamı səndən sevinsin, sonsuz sevgin baxsın qoy eldən elə. Gözəl Rəbbim bizə baxıb lütf elə. Gözəl Rəbbim bizi də sal yadına, xalqım hər gün şükür etsin adına, məhəbbətin çatsın onun dadına. Azərbaycan yurdunu sən ifsələ, gözəl Rəbbim bizə baxıb lütf elə. Azərbaycan yurdunu sən ifsələ, gözəl Rəbbim bizə baxıb lütf elə. Gözəl Rəbbim bizə baxıb lütf elə. Gözəl Rəbbim bizə baxıb lütf elə. Bəzən insan həyatdan çox şey gözləyir, amma az alır. Ümid.tv proqramı uğurlu yolun sirrini sizə açmaq istəyir. Tərəddüd etməyin, bizə yazın. Narmin @ ümid.tv, sosial mediada isə @ ümid.tv. Sosial media ilə də bizimlə əlaqə saxlayın. Dərdinizi bölüşün, suallarınızı verin. Bilirsinizmi? Dualar möcüzələr edir. Gəlin, görün, sevinib gülün. Əziz dostlar, bizə o qədər xoşdur ki, siz bizimləsiniz. Biz çay içirik, siz də bizə qoşulun. Çox gözəl çayına görə çox sağ ol. Minnətdarıq sizə dostlar, bizə baxırsınız. Nərmin, bəli? Arif Əzizin videolarının təsirindən hələ çıxmamışam. Mən yenə dostlarımızı nəzərinə çatdırmaq istəyirəm ki, bizim video qonağımız Azərbaycan Mədəniyyət və İncəsənət Universitetinin professoru, əməkdar incəsənət xadimi, Dünya Rəssamlıq Akademiyasının Bakı nümayəndəliyinin rəhbəri, ustad sənətkar, gözəl insan, həmişə cavan, Nərminin müəllimi Arif Əziz. Bəli, gəlin izləyək, baxaq. Arif müəllim, şirin söhbətə nə arzulayıb? Gəlsin video. Valla, şirin söhbətə arzum nə ola bilər? Həmişə şirin olsun, baxımlı olsun. Sizin kimi insanlar bu verilişi aparsın. Mən sizinlə fəxr edirəm və çox sevinirəm. Çox sevinirəm. O şirinliyi biz də ona arzulayırıq. Amin. Nərmincan, sən musiqi, rəssamlıq, daha nə sintezlər edirsən? Bəs olar da. Bu nədir burada? O... Orada qorxulu, balıca bir eskiz var idi. O qorxulu heyvan. Qorxulu idi, təranə. Sən aslanı görəndə qorxmursan. Düzdür, qorxuram. Amma mən onu o belə gözəl təsvir elədim. Yavaş-yavaş belə. Balaca aslan. Balaca-balaca aslan. Məğrurluğun təsvir. Onun qüdrətini, onun gücünü təsvir elədin. Açan. Amma bunu açanda bəlkə də tamamilə başqa aslanı görəcəksən. Aslan, mən qorxuram, id işləyər məni. Yavaş-yavaş, asta-asta. Mənə kömək et. 1-2, heç bu kəlağayı da gözəldir. Kəlağayı da gözəldir, bəli. Aha. Ah, nə gözəldir. Çox sağ ol. Nərmin, bu
görünür şüşə üstündədir. Hı-hı. Bu ipək üzərində işləmişsiniz. Bu Çin ipəyidirmi, yoxsa Çin ipəyidir, düzdür? Kəlağayı ipəyində. Yox, kəlağayı ipəyi deyil, Çin ipəyidir, amma o gün olacaq ki, kəlağayı da... Yox, bunu mən öz boynuma salacağam, sənə verməyəcəm. Bunu sən eləmsən? Bunu yox, mən yalnız bunu eləmişəm, bunu çəkmişəm. Hoşuma gəlir? Çox, verirsən mənə. Yox, aparma, bu mənim aslanımdır. Gözlərinə bax, elə bil ki, sənlə danışır. Gözəl aslandı, xeyirxah aslandı. Bilirsən, hı-hı, aslan güclü heyvandı, hı-hı, yırtıcı heyvandı, hı-hı, və Azərbaycan ədəbiyyat və incəsənətində və bütün şərqdə, o cümlədən sirayət edib qərbə də, aslan adı çox böyük məna kəsb edir. O, elə bil ki, qədim kitablardan, hı-hı, aslan adı çox məşhurdur və aslan adının gücünün, qüdrətinin hər şeyi müsbət mənadadır, yırtıcılığı isə mənfi mənadadır. Bu aslan çəkməklə insan güc almağı, Tanrıdan, yaxud da yuxarılardan, səmadan, insanın daxilində bir təzələnmə, aslanlaşma gedir ki, sən qırılma, sən qalxa bilərsən. Bu, böyük bir fəlsəfədir. İndi o fəlsəfələrin dərininə varanda bizim gərək çox böyük silsilə işlərimiz olsun, ha? Amma, ha, düz deyirsən, amma sözü burada, mən səni həm sözü bağışda, dayandırmalıyam. Niyə görə? Niyə görə? Soruş, niyə görə? Soruşuram, niyə görə? Musiqi gəlməlidir. Yadımdan çıxın. Gəlsin musiqi, ruhun qidası. Ruhun kim oxuyur, kim çalır? Çalır Tural Məmmədli. Və? Və oxuyan yoxdur. Çalır Tural Məmmədli və onun dəyərli ustad atası Rəhman Məmmədli. Elə çox sevirəm Rəhmanla Turalın çalmağına. Əgər düz dedin ki, oxuyan yoxdur, Rəhman çalmır, Rəhmanın barmaqları oxuyur. Gitaranı çalır, elə bil ki, gitara oxuyur. Nə olar, o mahnını verdi, gül açdı, bahar oldu. Gəlsin mahnı, gəlsin mahnı. Thank you.
Doğrudan da caz, muğam, gül açdı bahar oldu. Bunu necə gözəl sintez eləyiblər. Əllərinizə, ürəyinizə, ruhunuza sağlıq. Sağ ol olsun. Belə naz ilə, naz ilə baxma. Gülüm naz ilə, naz ilə baxma. Nə gözəl. Yaşasın xalq mahnıları. Amin. Yaşasın Azərbaycan xalqı. Bütün xalqlarla birlikdə dostluq və qardaşlıq şəraitində. Yaşasın Azərbaycan incə sənəti. Nərmin, amin, əllərinə sağlıq. Çox sağ ol. Versəydin, aparardım. Bəlkəm də verəcəyim. Hardan bilirsən ki, verməyəcəyim? Və Azərbaycanın ipəkçiliyi, xalçaçılığı, çox böyük bir məktəbi var. O məktəbləri danışmaq, xalqlara çatdırmaq, yeni nəslə aşılamaq məncə sözün çox əsl mənasında gözəl bir peşədir. Gözəl peşə və çətin, ciddi peşədir. Niyə görə bunu deyirəm? Mən bu rəsminin üzərində, bu xalça deyil, ipəyin üzərində işləyəndə bu çətin idi. Yəni, mən zövq alıram işimdən, amma onu mən, necə deyərlər, saldım çərçivəyə. Çərçivədir bu, buna nə deyirlər? Çərçivədir, hə. Saldım onu və başladım onun üzərində işləməyə. Necə deyərlər, elə bil ki, 3-5 saat, 5 gündə üzərindən keçdi, amma mən hiss elədim ki, elə bil bir saat keçdi. Yəni, çox işə alüdə oldun, aşiq oldun. Mən rəssamlara heyran olam. Sözün əsl mənasında belə dəli sözünün iki mənası var, belə güclü. Siz də bir başqa cür sənət dəlisisiniz, sənət fədaisisiniz. Alqış olsun. Çox sağ ol. Eşq olsun. Çox sağ ol. Əziz dostlar, bizim verilişimiz sona çatdı. Ümidvarıq ki, sizin hoşunuza gəldi. Və yenə də biz indi ümid edirik ki, sizinlə yenə də görüşəcəyik. İndi isə sizə uğurlar, bəli, sizə uğurlar və sizinlə sağollaşmaq. Sağ olun. Sağ olun. Bu qızıl rənglər və quzu kəs. Çox gözəldir. Qızıl rəngi çox sevirəm. Amma çox nəcib çəkmişsən. Qızıl aslanın gözləri. Bəzən insan həyatdan çox şey gözləyir, amma az alır. Ümid.tv proqramı uğurlu yolun sirrini sizə açmaq istəyir. Tərəddüd etməyin, bizə yazın. Narmin @ ümid.tv, sosial mediada isə @ ümid.tv. Sosial media ilə də bizimlə əlaqə saxlayın. Dərdinizi bölüşün, suallarınızı verin. Bilirsinizmi, dualar möcüzələr edir. Gəlin, görün, sevinib, gülün.